Dünyanın inkişaf etmiş ölkələrində olduğu kimi Azərbaycanda da son illər müalicə turizminin inkişafına böyük önəm verilir. Təbii müalicə qaynaqları, münbit təbii coğrafi şəraiti ilə ölkəmizdə bu turizm növü üçün Dövlət Turizm Agentliyi tərəfindən araşdırma sənədi hazırlanıb. Pandemiyanın mənfi təsirinə ən çox məruz qalan turizm sahəsi. Turistlərin gediş-gəlişi azaldığından elə bəzən yerli turistlər də qapanmalar üzündən ölkə üzrə hərəkət edə bilmədiyindən bu sahə tənəzzül etməkdədir. İndi bütün dünyada turizm üzrə ekspertləri düşündürən bir məqam var. Bu sahəni imkan daxilində dirçəltmək. Elə dünya üzrə peyvəndləmə işlərinin sürətləndirilməsi bir növ turizm sahəsindəki durğunluğa son qoya bilər. Bəs ölkəmiz post-pandemiya turizminə nə qədər hazırdır? Nəzərə alaq ki, Azərbaycanın həm daxili, həm də xarici turistləri cəlb etmək üçün xeyli imkanı var. Elə sağlamlıq turizmini götürək. Bu turizm növü sayəsində turistlər həm istirahət edə, həm də sağlamlıqlarının qeydinə qala bilərlər. Dövlət Turizm Agentliyinin tərəfindən təşəbbüsü ilə ölkəmizdə sağlamlıq turizminin cari vəziyyəti inkişaf perspektivləri adlı araşdırma layihə sənədi hazırlanmışdır. Araşdırma sənədi layihə hazırlanan zamanı ölkəmizdə mövcud olan sağlamlıq resursları araşdırılmışdır. Ölkə boyunca sağlamlıq turizm müəssisələri, fəaliyyət göstərən müəssisələr, onların fəaliyyətləri və gələcəkdə inkişafları üçün müvafiq tövsiyələr də tərəfimizdən verilmişdir. Bu turizm növünü seçənlər Abşeron, Naftalan, Qəbələ, Lənkəran, Naxçıvana üst tutur. Keçən ildən etibarən isə şanlı Azərbaycan ordusunun tarixi torpaqlarımızı işğaldan azad etməsi ilə isti su ehtiyatları yenidən sahiblərinə qayıdıb. Qarabağ da sağlamlıq turizminə artıq öz töhfəsini verəcək. Birinci növbədə mən onu deyim ki, 50-ci illərdə bizim nəzrimizdə Kəlbəcərdə isti su sanatoriyası fəaliyyət göstərib, 750 çarpayılıq. O mövcud olmayandan sonra bizim əksəriyyət xəstələrimiz, mədə bağırsaq xəstələrimiz, onlar üz tutublar Böyük Qafqaza. Mən elə gəlir ki, bu kurortlar, bu zonalar bərpa olunandan sonra buna ehtiyac olmayacaq. Öz daxili turizmimiz inkişaf edə biləcəyik. Ondan başqa da çoxlu xarici turistləri ora qəbul edə bilərik, çünki o suyun əhəmiyyəti çox böyükdür, müalicəvi əhəmiyyəti çox böyükdür. Əbil Ağasiyev onu da əlavə etdi ki, ölkəmiz kurort və sanatoriya turizmi üçün əlverişlidir. Qalır sadəcə bu turizmin yenidən canlanmasını gözləmək. Elmira Seyfəddin qızı, Ceyhun Səbahəddinoğlu, Famil Acalov, İTV Xəbər.